gücü. Amin. Vatan karşısında imtihanıdır. Bugün hüzün günü, cem günü değil, ferahat günüdür, gurur günüdür. Halkının varlığını tesdik eden şerafet günüdür, böhür günüdür, şerafet günüdür, böhür günüdür. Bugün öz kanıyla yazdı bu millet en yeni tarihin sannemesini. Uzandı müqəddəs şəhidləri ilə, çatdırdı dünyaya haqqın səsini. Bugün azadlığın, müstəqilliyin qan ilə yazılmış təməl günüdür. Ölümün üzünə diç baxa-baxa, özgür yaşamağın bədən günüdür. Bugün şəhidlər xiyabanı müqəddəs an. Mənbər daşları olur, qalası bu şehrimiz. Bizə güllə dələndə bu torpaq yaraları onun sinərimizdə qəzadan sıralarım. Dəhləri qorxutmayın, namətləri gülləsi. Hər cəbirdə azadlığın gədən yolu gülləsi. Neçə günahsız insan boğandı qana, zalimlar zülüm etdi məzluma cana. Matəm əks olundu Azərbaycana, bu tarix yazıldı. O qanlı gecə silahsız xalqıma divan tutuldu. Azadlıq deyərək toplaşan xalqa odlu silahlardan ateş açıldı. Əlyalım xalqın dinc əhalinin üstünə onlarla dard yeridildi. Tarix görməmişdi belə vəhşilik, yüzlərlə həmvətən şəhid edildi. Nə qoca nə cavan, nə qızda gəlin, əzdlər, keçinlər, körpələr edər. Bakı qan ağladı, fəryad qopardı. Bağcadadan başlamış düz səhər edər. Qurxu ilə göndərmək istəsələr də, xalq o zamanından geri dönmədi. Nə şaxta, nə ordu, nə də kitablar, xalqıma nəzmirlər. Sinəmizdən vurdular, günahsız qırdılar, 20 yanvar günü. Geriye çekilmedi, korku nedir bilmedi, şehit oldu ölmedi, 20 yan var dedi. İçimize gelin an, sıkıldı hemen an, ülkelerden an, 20 yan var dedi. Ama şimdi hastalığa, o da olmadı, şehit oldu, çiçekli, su var, çarafıyı yukarıda buldu. Sağol şimdi hastalığa, şehit oldu, ülkesi. Gözün axdı o gecə, ağların ağında gecələr oldu şan-şan. Əsgərlərin qanına şimşək çaxdı o gecə. Qəsdimizdə durdular, sinəmizdən vurdular, günahsızı qırdılar. 20 yanvar günü geriyə çəkilmədik, qorxu nədir bilmədik, şəhid olduq, ölmədik. 20 yanvar günü titrək əllərinlə alıb şəklini, ah çəkib ağlama şəhid anası, dizlərin üstünə əyib belini, sellər tək çağlama şəhid anası. Baxırsan gəldiyi cığıra izə, quzu otardığı çəmənə düzə, yaralı könlünü hey üzə, dünyanı dağlama şəhid anası. Qatil gülləsinə qurban gedirkən, gözünü sabaha diçdi şəhidlər. Üç rəngi bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü çamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdik çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü.
o gecə dağıdıb sökdü şəhidlər. Gəsli, astad olan bu torpaqda şəhid yatır. Çiçək deyil, burada solan, qərənfil qanda batır. Salam söylə, endir başın, şəhid ruhu inciməsin. Nalin çəksin, öpsün daşın, zəmirxanə səncməsin. Çəkdilər qəlbimizə dağ, 20 yanvar gecəsi. Ağ qana boyandı torpaq, 20 yanvar gecəsi. İllər ötdükcə sağalmır ki, dərinləşir yaram. Lab 100 il keçsə belə, unudulmaz həmin zaman. Neçə mərd insanlar keçdi şirin canından. Şəhid oldu qoca uşaq, 20 yanvar gecəsi. O gecə əbədi olan qan yaddaşımızdır bizim. Sınmaz gürurumuz, əyilməz başımızdır bizim. O tarixə bu cür yazılacaq, 20 yanvar gecəsi. Tarixə bu cür yazılacaq, 20 yanvar gecəsi. Başını yuxarı qaldır ey vətən, daha utanmağın dövranı keçdi. Xalqın önündə diz çökdü düşmən, qələbə səsini dünya eşitdi. Sınıza durdular, sınıza vurdular, günahsız qırdılar, 20 yanvar günü. Geriyə çəkilmədik, qorxmadık, bilmədik, şəhid olduq, ölmədik, 20 yanvar günü. Gülləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kəmuna çəkdi şəhidlər. İnsan insan olur heyirləri ilə, millət millət olur heyri şəri ilə, heyri şəri ilə, torpaq bağrına cəsədləri ilə, azadlıq tumanı əkdi şəhidlər. Qəsrimizə tutdular, sinəmizə vurdular, günahsız vurdular, 20 yanlar geriyə çəkilmədik, qorxmadık, bilmədik, şəhid olduq, ölmədik, 20 yanvar. Bir xalq göstərin ki, tanklar önünə, əli yalın çıxa, silahsız çıxa, bu mənim xalqımdır. Bircə gecədə qanı ilə qol çəkdi o azadlığa. Nə qoca, nə cavan, nə gənc, nə gəlin, əzdilər, keçdilər körpələrə dən. Qan yaddaşımıza dönən bu qanlı, həm acı, həm də ki, şanlı gecəni. 20 yanvar günü o qanlı gecə, silahsız xalqıma divan tutuldu. Azadlıq deyərək toplaşan xalqa, odlu silahlardan ateş açıldı. Əli yalan xalqın, din cəhalinin üstünə onlarla tank yeridildi. Tarix görməmişdi belə vəhşilik. Yüzlərlə həmvətən şəhid edildi. Nə qız, nə qoca, nə qız, nə gəlin, nə cavan. Əzdilər, keçdilər körpələrə dən. Bakı qan ağladı, fəryad qopardı. Gecədən başlamış düz səhərə dən. Bugün Azərbaycan azadlıq günü, bugün azadlığın zirvə günüdür. Ulu babalarımızın səhdiyi dənib, göylərdə millətə zərbə günüdür. Bugün minirlərlə keçilən yolu, sabaha açılan yüz qapısıdır. Haqqımı istəyən mərd oğulların şərəflə keçdiyi nur qapısıdır. Neçə günahsız insan boyandı qana, zalimlar zülm etdi o məzlumlara. Mətəm əks oldu Azərbaycana, bu tarix yazıldı bən qara yanma. Qan qırmızı yazıldı yerə, cümlələr susmadı, cümlələr susmadı, canları aldı. Allahın bu necə dəhşətli haldır, silinməz yazıldı bəd qara yanmaz. Dəstimizə durdular, sinəmizə vurdular. Bu gecə qan çilənir daşına, torpağına. Günahsız neçə insan boyanıb al qanına. Günahsız neçə insan boyanıb al qanına. Məyurdun ev ağlayan vətənə, zəfər gərək ölümü öldürək.
nahak kan yerde kalmaz. Ey düşman bizi tanı, yaddaşımın zirvesi şehitler hıyabanı. Yaddaşımın zirvesi şehitler hıyabanı. Meyurdun evladı yan vatanan, zafer gerek ölümü öldüren halk cümlelerin mübarek. Zafer gerek ölümü öldüren halk cümlelerin mübarek. Ölümü öldüren halk cümlelerin mübarek. Onlara Heydər Əliyevin davamçısı İlham Əliyevin doğru siyasəti nəticəsində 2020-ci il sentyabr 27-sində başlanmış 2-ci Qarabağ müharibəsinin nəticəsi bizim qələbəmizlə bitdi. İşğal olunmuş torpaqlarımız azad olundu. Bütün şəhidlərimizin ruhu şad oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Günahsız neçə insan doyanıb al qanına. Günahsız neçə insan doyanıb al qanına. Meyurdun evladı yan vətənə, zəfər gərək ölümü öldürən halk cümlələrin mübarək. Yerde kalmaz. Ey düşman bizi tanı, yaddaşımın zirvesi şehitler hıyabanı. Yaddaşımın zirvesi şehitler hıyabanı. Zafer gerek